Erməni ordusunun son zamanlar hərbi istiqamətdə heç bir uğuru yoxdur. Bunu Tertam saytının açıqlamasında erməni hərbi ekspert, keçmiş kəşfiyyatçı Vova Vartanov deyib. Onun sözlərinə görə Azərbaycan ordusu bütün parametrlər üzrə erməni ordusunu üstələyib. Stat 2018-ci ildə Su-30 CM-ləri alacağımızla bağlı şayələr gəzirdi. Biz hələ də onları görə bilməmişik. Naxçıvan istiqamətində ciddi ərazi itkilərinə məruz qaldıq. Mən bir il yarım əvvəl xəbərdar etmişdim ki, Türklər Qarabağa gedən əsas nəqliyyat arteriyasını nəzarət altına alacaqlar. Mənə o zaman məsləhət gördülər ki, panika yaymayın. Türklər bizi İranla bağlayan və Qarabağ üçün əsas nəfəsli olan dövlətlərarası yolu Naxçıvan istiqamətindən vizual şəkildə nəzarətdə saxlaya bilər. Onun sözlərinə görə Azərbaycan ordusunun növbəti hədəfi Qeqalkunik vilayəti olacaq. O, Azərbaycan ordusunun bununla Dağlıq Qarabağın xarici dünya ilə bütün əlaqələrini tam nəzarət altına alacağını deyib.